Ölkə başçısının sərəncamına əsasən həyata keçirilən 68 min sakinin yaşadığı 66 yaşayış məntəqəsini birləşdirən Quba-Qonaqkənd avtomobil yolunun tikintisi iyun ayının sonuna dək başa çatdırılacaq. Uzunluğu 46 kilometr olan yolun artıq 41 kilometrinə asfalt döşənib. Hazırda tikinti işləri yolun Qonaqkənd qəsəbəsi yaxınlığındakı son 5 kilometr hissədə davam etdirilir. Quba-Qonaqkənd yolunda ən böyük problem 43-cü kilometrlikdə yaşanırdı. Buna səbəb yolun bu hissəsinin Baba çayın məcrasından keçməsi idi. Çayda bir qədər su çox olan kimi yaşayış məntəqələrinin rayon mərkəzi ilə əlaqəsi kəsilir. Lakin tezliklə bu problem də öz həllini tapacaq. Çünki ərazidə müasir standartlara cavab verən 7 aşırımlı körpü inşa olunub. Quba-Qonaqkənd istiqamətində yol boyu zəruri yerlərdə kommunikasiya xətləri yeniləməklə yanaşı, mövcud su boruları və su keçidləri bərpa olunur, giriş-çıxış hissələri təmizlənir, lazımi yerlərdə yeni su boruları inşa olunur. Yol kənarında 2,5-3 metr enində yeni çeynlər tikilib. İki hərəkət zolaqlı yolun hərəkət hissəsinin eni 7 metrdir. Avtomobil yolunun tikintisinə lazımi sayda işçi və texnika cəlb edilib. Turistlərin çox sevdiyi Təngaltı, Afurcadan keçən bu yol gələcəkdə Qonaqkənd kimi nadir təbii sərvətlərə malik bir ərazidə turizmin inkişafına da təkan verəcək.